Bakı metrosunda hərəkət bərpa edilir. Bakı metropoliteni qapalı səhmdar cəmiyyətindən verilən məlumata görə saat 17:44-də sözü gedən 3 stansiyada Xalqlar Dostluğu, Həzə Aslanov və Elmər Akademiyası elektrik enerjisinin dayanıqlığı bərpa olunub. Sərnişinlərin stansiyaya giriş çıxışına icazə verilib. Saat 16:40 olan məlumat. Saat 15:48-də Bakı metropolitenindən gələn elektrik xətlərinə cərəyan verilməsi müvəqqəti olaraq dayanıb. Bu barədə Oxaza Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. Onun sözlərinə görə, yaranan fasilə metroda qatarların hərəkətində problem yaradı. Hazırda metroya gələn elektrik xətlərində yaranan problem aradan qaldırılıb. Yalnız Xalqlar Dostluğu, Həzə Aslanov və Elmər Akademiyası stansiyalarında gələn elektrik enerjisində dayanıqlıq yoxdur. Bu səbəbdən 3 stansiyanın fəaliyyəti dayandırılıb. Tunellərdə qalan qatarlar dizel generatorlarının köməyi ilə stansiyalara çıxarılıb. Sərnişinlər stansiyalardan təxliyə olunur. Saat 16:24-də olan məlumat. Saat 15:48-də Bakı metropolitenində gələn elektrik xətlərinə cərəyan verilməsi müvəqqəti olaraq dayanıb. Bu barədə Oxaza Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. Onun sözlərinə görə, yaranan fasilə metroda qatarların hərəkətində problem yaradı. Hazırda metroya gələn elektrik xətlərində yaranan problem aradan qaldırılıb. Yalnız Xalqlar Dostluğu, Həzə Aslanov və Elmər Akademiyası stansiyalarında gələn elektrik enerjisinə dayanıqlılıq yoxdur. Bu səbəbdən 3 stansiyanın fəaliyyəti dayandırılıb. Tunellərdə qalan qatar yoxdur. Sərnişinlər stansiyalardan yolunur. Saat 16:24-də olan məlumat. Bakı metrosunda qatarlar tuneldə qalıb. Oxaz xəbər verir ki, metroda yaranan problemə Bakının elektrik enerjisi təchizatında yaranan nasazlıq səbəb olub. Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov faktı Oxaza təsdiqləyib. O bildirib ki, problemin aradan qaldırılması istiqamətində tədbirlər görülür. Metroda elektrik enerjisinin verilişində problem yaranıb. Gərginlik səviyyəsi aşağı düşüb. Yəqin ki, problem bir neçə stansiyada müşahidə edilib. Hazırda dəqiqləşdirmə aparırıq. İlkin məlumata görə problem Koroğlu stansiyasından üzü Həzə Aslanov istiqamətinə hərəkət edən qatarlarda yaranıb. Təxliyə məsələsi ilə bağlı yalan məlumatlar əsassızdır. İctimaiyyətə əlavə məlumat veriləcək. Sosial şəbəkələrdə yazılır ki, qatarlar Elmər Akademiyası metro stansiyasından Gənclik metro stansiyasına 20 dəqiqəyə gəlib.